Biz buradan Azərbaycan Respublikasının səfirinə, Türkiyədə olan səfirinə müraciət edirik. Biz 10 nəfər İstanbulda, İstanbul şəhərində, Yeni Bosna'da qalmışıq. Bizlə nə səfiri maraqlanır, nə heç kim maraqlanmır. Bizlə səfiri tanıyırıq, nə səfirin bir nümayəndəsini tanımırıq ki, bizlə maraqlansın. Bəli, bizim ölkə başçımız karantin alınıb Azərbaycanda. Onlar Azərbaycanda yaşayırlar, bizim vətəndaşlar. Karantin elan olunubdur. Onlar ən azından nəyləri çatmasa bir qonşuya qohuma müraciət edib bir 100 manat, 200 manat alıb yaşamağa mümkündür. Evindən çıxıb çıxmaq. Amma biz İstanbulda necə eləyə bilərik? 10 nəfərik biz burada. Bax, burada işləyirdik. Burada karantin elan olunubdur. İndi bizim 10 nəfərin yaşayışı, yaşayış tərzi, yaşam tərzi necə eləyək? Bizdən nə səfirin maraqlanır, nə bir nümayəndə maraqlanır. Belə, yani necə gedə bilər? Çünki buradan bizim gedən vətəndaşlarımızın Naxçıvanda, yani YouTube'da, Facebook'da görürük. Azərbaycandan, yani bizim gedən Azərbaycanlılar orada əskərlər kazarmada hansı şəraitdə saxlayırlar, davranış qaydalarında görürük, göz qabağındadır. Yani nə deyək, getməyə elə bir səfiri bizə yani bəyanat vermir ki, Türkiyədə, İstanbulda ki, Türkiyədə yaşayan vətəndaşlarımız kim getmək istəyirsə, ya avtobusuna, ya samolyotuna, filan saatte, filan vaxtda, filan yerde olun. Bu da yoxdur. Səfirin bir nümayəndəliyi də yoxdur. Çıxsın Facebook'da, YouTube'da çıxış eləsin. Biz ona müraciət edirik. Elə bir şey yoxdur. Biz indi xahiş edirik Media TV'dən ki, bizim bu yəni bizim bu çıxışımızı işıqlandırsın ki, biz burada Azərbaycan bəzi məmurları, Xarici İşlər Nazirliyi, Baş Nazirin müavinləri bir maraqlansınlar, bir səfirdə desinlər ki, bu Türkiyədə yaşayan Azərbaycanlıların yerdə qalan Azərbaycanlılar nə iş görsün, kimə müraciət etsin? Biz bildik, burada Erdoğan, belə deyək, Türkiyənin başqanı Erdoğan öz vətəndaşlarına baxa bilər. Yəni Türkiyənin başqanı. Yəni ən azından bizim ölkəmizin prezidenti var, bizim burada səfirliyimiz var, bizim Xarici İşlər Nazirliyimiz var. Bizdən maraqlansın, heç olmasa biz nə edəcəyimizi belə desinlər ki, biz hansı istiqamətə müraciət edirik? Səfirlik, konsulluğun ümumiyyətlə nömrələri yoxdur. Olan nömrələrə zəng vursan cavab vermirlər. Qaynar xəttə qoşurlar, yönəldirlər havalimanına gedin və yaxud da başqa-başqa sözlər. Tez biletimiz var, uçaq biletimiz var, azal deyil uçaq biletimiz var bizim, uçuş biletimiz var. Axtarmayla Moskvaya, Moskvadan Azərbaycana, o da pulludur. Yəni belə deyək, 350 dollar pul deyirlər, azalın yəni nümayəndəliyi. Amma bundan qabaq aparıblar, Lənkəranı aparıblar karantində saxlamağa. Hal-hazırda heç burada nə Lənkəranı aparmırlar, nə Bakıya aparmırlar, nə də ki, heç Naxçıvan aparanlarını görürük hansı şəraitdə saxlayırlar. Bizim səfirlik, bizim nümayəndəlik bu İstanbulda heç kimə maraqlanmır Türkiyədə, heç bir adamla maraqlanmır. Xahiş edirik biz Media TV-dən ki, bizim bu çıxışımıza 10 nəfərin çıxışın, xahiş edirik 10 nəfərin çıxışın, bizim heç olmasa Xarici İşlər Nazirliyinə, səfirliyinə, konsulluğuna yəni göndərsinlər ki, biz 10 nəfər nə edək, nə edək? Əlavə bizim 10 nəfərdən başqa ən azından bir tanıdığım bir 50-60 nəfərdə bizim kimi belə adamlar var İstanbulda.